Salam, hörmətli həmvətənlərim, Azərbaycanlılar. Çox üzr istəyirəm bir daha qarşınıza çıxdığım üçün. Çünki son günlər tez-tez canlı yayınlarda görünürəm. Özüm şəxsən və düşünürəm ki, insanlarımızın gözü mazol eləmişim. Çox üzr istəyirəm, amma ölkəmizdə baş verən hadisələr onu göstərir ki, belə tez-tez cəryan eləyir, nəyisə belə çox belə qəribə, yəni insanlıqdan kənar, nə bilim, ölkə idarə etməkdən kənar hadisələr cəryan eləyir, cəryan. Bu söhbətimiz BMT Şadlıq evindəki ailəli dəvətdən olacaq. Çünki mən BMT-dəki iclası, BMT iclası yox, bir şadlıq evinə və toy mərasiminə yığışma kimi qəbul edirəm. Çünki birinci o BMT-nin başına askırsınlar ki, belə ailəli şəkildə bizim dövlətimizi ələ keçirmiş idarə edənlər dəvət olunurlar və dəvət olunmurlarsa belə özlərin aparıb ora çıxardırlar və selfilər, melfilər çəkdirirlər. Belə çox belə maraqlı hadisə baş verir. Nəysə, gülməli hadisə. Gördünüz də, ölkəmizin başçısı Qocalı soyqırımından, Qarabağdan, nə bilim, inkişafımızın nağıllarından danışanda böyük qızı Leyla Əliyevə selfie çəkdirmək, zad, nə bilim nə, belə şeylər. Və bu bir daha sübut etdi ki, Azərbaycan xalqı əzilir, təhqir olunur və sayılmır, dövləti avtoritar rejim idarə eləyir. Hətta BMT-də belə ailəli yan-yana ölkəmizi təmsil edirlər. Belə, çox gülməlidir, hə? Amma Azərbaycan xalqı onu bilsin ki, doğrudan da təhqir olunur və sakitcə susaraq bu təhqiri qəbul edir və deyir ki, bunlar gedəcəksə kim gələcək və bunlar yeyib doyublar, gələnlər ac olacaq. Yəni, primitiv, belə acınacaqlı bəhanələr, mən bu bəhanələrə gerizəkalı bəhanələr deyərdim. Yəni, insan övladı olan kəs düşünər. İnsan övladını Allah yaradıb və onun beynin yaradıb ki, insan doğulduğu gündən mübarizə aparır. Mübarizəsini nə ilə göstərir? İnsan böyüyərək hətta, böyüyərək belə göstərir ki, insan doğulur, küçük, çıplaq şəkilində və əyninə paltar geyindirirlər, böyüyür, süd əmir və bu bir mübarizə yoludur. Və insan böyüdükcə də onun beynində şuur əmələ gəlir. Və o şuurla insanlar mübarizə aparmalıdırlar hər bir haqsızlığa qarşı. Əgər insan etiraz etmirsə haqsızlığa qarşı, o insan deyil ki, heç. Bu necə insandır ki, insan mübarizə belə apara bilmir və deyirlər ki, bu gedəcək, o birisi gələcək, ondan pisi gələcək, ya ondan pisi gələcək, ona da qarşı mübarizə aparacaq. Yəni, bu elə belə deyil ki, bir şey demək istəyirəm ki, yəni, Azərbaycan xalqının başqa şansı yoxdur kütləvi şəkildə mübarizə aparmaqdan başqa bir şansı ola da bilməz. Və bunu ancaq və ancaq etirazlar etməklə bildirməlidir. Və sabahki mitingdə onu bilin ki, sabahki mitingdə Azərbaycan xalqı toplanmalıdır, gəlməlidir, etirazını bildirməlidir. Və bugün Azərbaycanın 170 siyasi məhbusu var. Onlara belə azadlıq istəməlidir. Çünki o insanlar şərəfli, namuslu və vicdanlı insanlardırlar. Hansı ki, tək özləri üçün yox, Azərbaycanın gələcəyi üçün,
öz övlatları üçün yox, Azərbaycanın bütün övlatlarının gələcəyi üçün mübarizə aparırdılar və bugün bu rejimin həbsxanalarında cəza çəkirlər. Halbuki onlar heç bir cinayət işləməyiblər. Sadəcə Azərbaycan xalqının talan olunmasına göz yuma bilməyiblər, susa bilməyiblər və Azərbaycan xalqının gözəl gələcəyi üçün özlərini fəda ediblər və bugün cəza çəkirlər. Sabahki mitingə gəlməlisiniz, başqa şansınız yoxdur. Çünki və bu kütləvi şəkildə olmalıdır. Doğrudan da. Hər bir kəs öz haqqını istəməlidir. Heç kim heç kimin haqqını istəməməlidir. Və heç kim deməməlidir ki, mən çıxıram, başqası çıxmır, mən niyə çıxacam? Hər kəs özü özünə cavabdeh olaraq bu mitinglərə çıxmalıdır. Çünki bu bir etiraz aksiyasıdır. Etiraz edirsiniz Azərbaycanda olan özbaşınalığa görə, hakim ailənin Azərbaycanın malını, pulunu dağıtdığına görə və hakim ailənin ətrafındakı banditlərin Azərbaycanı talan etməsinə görə siz etiraz etməlisiniz. Və bu bir dinç etirazdır. Sizə heç kim demir ki, əlinizə daş alın, kəsək alın, ya nə alın. Və buna görə inanın mənə, heç bir vicdansız polis sizə əl vura bilməz. Əgər bugün 10 min insan yox, 100 min, 200 min, 300 min insan meydana çıxarsa, bu o deməkdir ki, Azərbaycan xalqı və azadlığını istəyir, Azərbaycan xalqı onlardan oğurlanan haqqını istəyir və bunu eləyən, bunun haqqını yiyən insanlar, Azərbaycana qarşı xəyanət işlədən insanlar belə bu kütləni gördükdən sonra düşünməyə məcbur olacaq. Qoyub qaçacaqlar, inanın bizə. Çünki biz Azərbaycanlılar olaraq bunu göstərməliyik ki, onlar xaindirlər və bizim ölkəmizi onlar zəbt ediblər. Bax, budur əsas. Bildinizmi? Ona görə də mənim məsləhətim budur ki, Azərbaycanlılar dinç aksiyalarda iştirak etməlidirlər. Halbuki sabahki aksiyada icazə var. Dövlət tərəfindən, Azərbaycan dövləti tərəfindən buna icazə verilib. Və bu aksiyada göstərməliyik ki, Azərbaycan xalqı göstərməlidir ki, cari hakimiyyətdən narazıdır. Və doğrudan da oğurlanmış pullarımızı istəyirik, günahsız yerə cəza çəkən insanlarımızın azad olunmasını istəyirik. Hətta Azərbaycan hakimiyyətini ələ keçirmiş banditlərin, talançıların hamısının istefasını istəyirik. Bax, budur. Əsas da başda duran İlham Əliyevdir. İlham Əliyevin istefasını istəyirik. Bax, budur. Əsas məsələ budur, mənim gözəl xalqım. Çünki bütün işlərin, haqsızlıqların, özbaşınalıqların başında İlham Əliyev durur. Və bugünə qədər biz hələ görməmişik ki, xalq tərəfindən özbaşına olan məmuru görüb, xalq görüb və onun cəzalanmasını istəyib, amma İlham Əliyev prezident olaraq özü özün seçən, hansı yollarla hakimiyyətin başına keçib onu da bilirik, hələ heç kimi elə xalq istədiyi kimi cəzalandırmayıb. Ancaq və ancaq toplantılara getdikdə yaltaqları yığır ətrafına, qarşısına çıxan yaltaq, qoca, nə bilim, cavan yaltaq uşaqlar çıxır onun qarşısına yaltaqlanmaq üçün və bunun hamısını durdurmalıdır İlham Əliyev. Və ən birinci nə etməlidir? Bax, elə mən buradan deyirəm. Ən birinci Əli Həsənovu qovmalıdır. Bax, niyə qovmadı? Çünki gücü çatmır. İlham Əliyevin heç nəyə gücü çatmır. Və necə o prezident ola bilər? Bir məmuru, öz başına məmuru qova bilmir işdən. Bax, budur əsas məsələ. Ona görə mən deyirəm ki, başda duran İlham Əliyevdir. Birinci o istefa verməlidir. Və bu yaxınlarda Naqlım obrazam, rus demişkən, öz həyat yoldaşım vitse prezident təyin etdi. Və bu yaxınlarda New York'a öz qızın, öz həyat yoldaşın kollektiv şəkildə selfie çəkdirməyə BMT-nin iclasına apardı New York şəhərini. Bax, budur Azərbaycan xalqının üzünə vurulan şillə. Azərbaycanın üzərində qara qüvvələr gəzirlər.
bu kara kuvvelerden halkımız xilas olmalıdır. Ve bunun da yolu dinç aksiyalarda kütlevi şekilde itiraz etmektir. Dinç aksiyalarda kütlevi şekilde itiraz etmek. Bir daha tekrar ederim. Ona göre de güzel halkım, korkmayın. Ben deyirəm 100% cevap deyim de, siz kütlevi şekilde küçelere çıksanız ki hakkınızı talep edirsiniz, sizi hiç kim cezalandırabilmez buna göre. Hiç kim sizi buna göre cezalandırabilmez. Benden bu kadar, çok sağ olun. Uğurlar dileyirəm bu mübarizədə bütün Azerbaycanlılara, bütün Azerbaycan halkına. Bağrıma basıram. Görüşene kadar. Çok sağ olun.